Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Faizsiz daxili kredit, tək şəxsiyyət vəsiqəsi ilə satışa yeni çıxmış 3 otaq təmirli bir həyət evi çəkib sizə təqdim edirik. Evimiz A parkın arxasında 596 nömrəli avtobusun dayanacağından 100-120 metr məsafədə yerləşir. İlkin ödəniş 30 min manat. Tək şəxsiyyət vəsiqəsi faizsiz, arayışsız, zaminsiz. İlkin ödəniş 30 min. Aylıq ödəniş 700 manat olmaqla. Deməli, daxil olduqda sol tərəfdə geniş bir qonaq mətbəx. Burada bir yataq otağı. Koridorun baş hissəsində burada bizim sanitar qovşağımız. Burada ikinci yataq otağı və geniş bir qonaq otağı. İki yataq otağı, bir qonaq otağı, mətbəx və sanuzeldən ibarətdir. Evin ümumi satış qiyməti 60 min manatdır. İlk ödəniş 30 min ödəyirsiniz. Yerdə qalan məbləğ aylıq 700 manat ödəmə şərti ilə. 60 minin 30 minin ödəyirsiniz. Yerdə qalan 30 mini aylıq 700 manat ödəmə. Tək şəxsiyyət vəsiqəsi ilə daha ətraflı məlumat almaq istəsəniz, qeyd olan nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.